cümlə üzvü həm cinsdir. Şəkilçilərdir xəbər. Nə şəkilçilərdir? l, ç, ç. Şəkilçilər nədir? Bu l nədir? şəkilçidir. ç nədir? şəkilçidir. ç nədir? nədir? şəkilçidir. Və ayrı-ayrıdır. Bunlar nədir? mübtədadır. Deməli müb sadalanır bir neçə dənədir. Eyni suala cavab verir. Deməli mübtəda həm cinsdir. Necə şəkilçilərdir? Adlardan isim düzəldəndə bu da təyindir. Yəni həm cinslə deməkdir. Hamısı eyni üzvünlə lıq şəkilçisidir, ç şəkilçisidir, ça şəkilçisidir. Eyni üzvünlə xəbərlə bağlı olur, eyni suala cavab verir. Ə, sadalanır, biri digərindən asılı olmur. Mübtəda, mübtəda, mübtəda. Eyni suala cavab verən 3 dənə söz var. Və nədir? Mübtədadır. Deməli həm cins olan hansısa mübtəda 26 dənə cavab olacaq. A bəndi bəndlər. 27-ci sual. İli tabesizlik bağlayıcısı, e, bağlayıcısı deyil deyə bizdən soruşur. Tabellik bağlayıcısıdır. Ki aydınlaşdırma tabellik bağlayıcısıdır. Belə ki aydınlaşdırma tabelidir. Çünki səbəb tabelidir. Əgər şərt tabelidir. Deməcə cavab olur A bəndi. Amma ancaq lakin fəqət hal bu ki isə qarşılaşdırma bu da tabesizlik bağlayıcısıdır. Ona görə 27-də cavab olacaq A bəndi. 28-ci sual. Məktəbimiz üçün təzə avadanlıqlar gətirdilər cümləsi morfoloji tahlilindən bağlı səhfi müəyyən. Məktəb sözün kökü imiz mənsubiyyət şəkilçisidir. Elektrik şəkilçisi yoxdur, sadə isimdir və mənsubiyyət şəxsi burada hal şəkilçisi var yoxdur, addı xaldır. Bu doğrudur. Üçün, məktəbimiz üçün səbəb-məqsəd qoşması doğrudur. Təzə avadanlıq necə avadanlıq, avadanlıq isminə aiddidir deyə sifətdir. Artı də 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 sadədir. Gətirmək gətirdilər. D di du du zaman şəxsində xəbər şəkində olan leksik şəkilçi yoxdur. Sadə fel doğrudur, səhv cavab D-dir. Avadanlıqlar adlıq hallı sadə isimdir. Avadanlıqlar sadə isimdir, doğrudur. Amma adlıq halda yox. E, Təsirdə haldadır. Niyə? Məktəbimizə təzə avadanlıqları gətirə, gətirdilər nəyi? Avadallıqları təsirlidə qaldadır, ardı xalda deyil. Ona görə 28-də cavab olacaq D bəndidir. 29 Doğrunu soruşuruq. Mübtəda yalnız addı xalda olmalıdır. Bəli, cavab olacaq A bəndidir. Xəbərdən asılı olur? Yox. Mübtəda qrammatik cəhətdən cümlənin ən müstəqil üzvüdür. Mübtəda heç nədən asılı olmur. Xəbər mübtədadan asılı olur. Mübtəda xəbərdən asılı olmur, səhvdir. Cümlən əvvəldə olmalıdır. Yox, bəlkə inversiya var, sonda gəlib getdi ə adlarla ifadə olunur. Ə adlarla ifadə olunur. Təkcə yəni isim, sifət, say, əvəzli zərflə yox, fellə də ifadə oluna bilər də. Oxumaq ifadə oldu nə? Təkcə adlar yox, fellə də ifadə oluna bilər. Kim yox? Ə, belə deyək də, nə, hara sualına da cavab verə bilər də. Təkcə kim sualına cavab verməyəcək. Deməli 29-da cavab yalnız adlı xalda olmalıdır. 30 Fəili birləşmənin aslı tərəfi ifadə olunur. Aslı tərəf deyir ha. Yəni birinci tərəf nəyən nə ifadə olunur? O e, olunur. Fəili birləşmənin aslı tərəfi ifadə olunur. Baxaq görək. Bütün əsas nitq hissələri niyə dolmasın ki? Məsələn niyə ki e, isimlə fəili birləşmə, məsələn deyək ki, evə getmək. Feli birləşmədə əsas tərəf məsdərdir, feli birləşmə söz birləşməsi. Aslı tərəf birinci tərəf isimdir. Məsələn, sən gedəndə əsas tərəf feli bağlamadır, feli birləşmədir. Əsas tərəf əvəzlikdir. Yəni isimdir, əvəzlikdir, 5 alanda saydır, dünən gələndə zərfdir. Yəni bütün əsas nitq tərkiblərindən ifadə ola bilər. Bəli, 30 da cavabınız olacaq şərtlə. Bu da belə müəllimlər göndərdiyim sınağın izahı. Sağ ol.